Ölkəmizdə koronavirus infeksiyasına 380 yeni yoluxma faktı qeydə alınıb, 1159 nəfər müalicə olunaraq sağalıb. Nazirlər Kabineti yanında operativ qərargahdan verilən məlumata görə COVID-19 üçün götürülən analiz nümunələri pozitiv çıxan 14 nəfər vəfat edib. İndiyədək ölkəmizdə ümumilikdə 226200 nəfərin koronavirus infeksiyasına yoluxması faktı müəyyən edilib, onlardan 213279 nəfər müalicə olunaraq sağalıb. 2971 nəfər vəfat edib. Aktiv xəstə sayı 9950 nəfərdir. Son sutka ərzində yeni yoluxma hallarının müəyyənləşdirilməsi ilə əlaqədar 7653, ötən müddət ərzində isə ümumilikdə 2 milyon 295 min 612 test aparılıb.